Salam, hər vaxtınız xeyir olsun. Mən sizə bu günləri gözəl bir mənzil təqdim edəcəm. Tam əşyalarla birlikdə satılır. Abşeron City yaşayış kompleksində yerləşir. Bina tam yaşayışlı binadır. Qaz, su, işıq daimidir. Qonaq otağın baş istiqamətində gördüyümüz kimi mətbəx mebeli yığılıb. Bütün aksesuarlar da bahalı aksesuardır. Təmir də çox gözəl təmirdir. Nə görürsə mənzildə qalacaq. Gördüyümüz kimi Heydər Parkı ilə yaxındır. Buradan Heydər Parkı görünür gördüyümüz kimi. Geniş həyəti bazası var. Evin istəməsən bir kom sistemidir. Videonun axırına dinləyin ki, bütün məlumatlar videoda deyiləcək. Kondisioneri görürük burada. Nə görürsə qalacaq mənzilimizdə. Burada yerləşir mənzilin giriş qapısı. İnternet xətti var. Əks komentanda göstərirəm sizə pol hissəsini. Burada isə sizə təqdim edəcəm yataq otağını və sanitar qovşağını. Burada yerləşir sanitar qovşağı. Bir otaqdan iki otağa düzəlib. Sanitar qovşağı da gördüyümüz kimi asma tavanla yığılıb. Çox gözəl, səliqəli şəkildədir. Və burada yataq otağı yerləşir. Yataq otağı da gördüyümüz kimi bütün mebel dəstləri rahatçılıqla bura yığışıb, sığışıb. Yataq otağından da eyvana çıxışı var. Qiymət də yaxşı qiymətdir. Qiymət 67 min manatdan ibarətdir. Komi aparatını görürük burada. Buna eyvana da trafına qədər qoyulub. Burada da belə bir şkaf yığılıb. Artıq əşyaları yığmaq üçün. Belə bir bayraq baxışı var. Gördüyümüz kimi çox gözəl. Şəhərə qədər marşrutda binanın tam yaxınlığından hərəkət edir. Qiymət 67 min manat tam əşyalı şəkildə satılır. Təmir də gördüyümüz kimi çox gözəl təmirdir. Kanalımıza abunə olursunuz, videolarımızı bəyənirsiniz ki, yeni evlər mənzilə çəkdik sizə bildirişlər gəlsin. Yeni evlərimizlə, mənzillərimizlə tanış ola biləsiniz. Bugünə bu qədər, sağ olun.